Əvvəlki kanalım bağlanıb, orada video atmayacağam. Bağlamayıb əslində. Amma ki ora video atmayacağam da, yəni biraz problemlər çıxdı ki, orada videolar donur, zat eləyir. Da təzə kanalımdır bu mənim. Ugur Ugur. Buradan videolarımıza baxa bilərsiniz. İndi Salam. isə futbola. Bir də belə bir şey olacaq. Futbolda mənim gözümdən futbol oynayacaq elə bil. Məsələn, indi məni görürsüz kamerada. Elə belə qərarlaşdırdıq və şut ondan olacaq. Məsələn, bax biraz qoldan biraz bir pis qapılar çıxmasın, amma bu yataq mənim qapım. Bir qapılar Burada dəyişəcək. Uğurun qapısı. Da bizdə modern futbol deyil də. Şut ondan olacaq. 5 qoldan bir qapıları dəyişəcək. Məsələn, indi məndə qapım buradır. 5 qol atandan sonra hər hansı bir nəfər 5 qol atsa, məsələn, mənim qapım ora keçəcək. Hə, Uğurun da qapısı bura keçəcək. İndi başlayaq. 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 Da tam bilmirəm neçə dəqiqə olacaq burada. 3, 2, 1, başlayaq. Gol. Qol. Bu bir. Ay. Hələ göstərmək var o. Qapdı amma. Qapdı oyunu çıxdı kimsə. Götürdü hələ. Neçə neçədir? 1-0-ə uduram. Oyna. Gol! Dikkat et ha. Yes! 2-0. 2-0 və Rabona atdı olmadı. Başladım. 3-0. Qapıların dəyişməsini gözləyirəm. Dəyişsə comeback eləyəcəm. Bir dəqiqə, bir dəqiqə də bir dəqiqə mən başlayıram. Ya sən başlasan. Hə. 3-0. 3-1. O oyunda yox da da. 4-1. 5-1. Çox. Qapılar dəyişir. Qapılar dəyişir. Deyəsən tez video olacaq. E? Olsun da. Əsas odur yəni oynayırıq da. Gol. Bu 1. Ay mən buna fikir verirəm ona görə. Bu 2. Yaxşı. Neçə neçədir? Hə? Nə? Neçə neçədir? 3. 5-2. Salamın aleyküm. Borussia ilə Real Madridin oyuncusu kimi. Haydi 5-3. Gözün. Mən şu buna fikir verməyəcəm. Bu 1. 6. 6-3. 6-2. Görürsüz uğuru. Uy. Qala. Uy. 6-4. Yes. Su. Saat düşdü amma. Sonra yıxdıq. 6-3. 6-2 hə, 6-2. Uşaqlar çox yorum.